Yaşat Fondu tərəfindən Türkiyəyə göndərilən və burada müalicə alan daha bir vətən müharibəsi qazisi evinə qayıdıb. Tovuz rayonunun Aşağı Quşçu kəndindən olan vətən müharibəsi iştirakçısı 25 yaşlı Emil Qocayev şəhərin girişində ictimaiyyət nümayəndələri, qazilər, dostları, qohumları tərəfindən qarşılanıb. Daha sonra avtomobil karvanı ilə Şəhidlər Xiyabanına gələrək şəhidlərin məzarını ziyarət edib, yaşadığı kəndə yollanıb. Qazi Emil Qocayev vətən müharibəsinin ilk günündən döyüşlərdə iştirak edib, oktyabrın 26-sında Füzuli istiqamətində ağır yaralanıb. 14 ay Türkiyədə Bursa xəstəxanasında müalicə alan Emil 9 dəfə əməliyyat olunub. Onun müalicəsi bundan sonra Bakıda reabilitasiya mərkəzində davam edəcək. Vətən müharibəsi qazisi Emil Qocayev Füzulinin azad olunmasına görə və hərbi xidmətlərə görə medalları ilə təltif olunub. Keçən il martın 25-də Türkiyə üçün yola çıxdıq. Yəni çox sağ olsun dövlətimiz. Yəni hər maddəmiz üçün nə lazım oldu, müraciət edirdik, bizim müraciətlərimizi yəni qarşılardı hər şəkildə. Yəni çox sağ olsunlar, minnətdarıq.